Salam hörmətli izləyicilər, buna baxın. Palmadır. Washington sortu. Washington. Qardaş, nə qədərdir burada. Bunun biri bugünkü gün neçədir? Ondan da 25 Hə. Burada da hörmətli izləyicilər, zəfərandır. Hamınızı salamlayıram Ləhicdən. Buna bax, zəfərana bax. Orada da indi göstərəcəm. Deməli, 50 sotdur sənədli qaydasındadır. Yəni torpağın çıxarışı var. Hamısı satılır. Yəni yarı ba yarı satılmır. Amma kimsə istəsə alıb buranı, yəni bir 5 sot o tərəfdə itirsə, bölə bilər. Giriş qapısı, iki dənə giriş qapısı var. Sağ, sol. Hökumət suyu var idi. Burada evin altı 50 tonluq su anbarıdır. Burada belə bir ev tikiblər, otaqdır. Oturub dincəlmək üçün və sair və ilaxır. Bura hamamıdır, burada ayaq yolusudur. Yerləşmə yeri. De görüm yerləşmə yerini. Nardaran, Ləhc var. Maçdağa Nardaran Ləhic bağları. Qaya üstə deyilən yer, hörmətli izləyicilər. Buradan bax bu yol var, düz gedir, çıxır dəniz yoluna. Hardasa bir 5 kilometr. Bax bu yolla, bax beləsinə düz getsə, düz gedir. Ərazi də ki, tam yaşayış, hamısı yaşayır, evlər də yəni. Ha, ki 150 dənə badam ağacı, 800 palma, zəfəran. Nə qədər? 150 dənə püstə ağacı. Qiymətini aşağıdan qeyd eləyəcəm. Alabayı çəkmək istəyirsən, hə? Çoban iti alabay. Bilirsən nə boydadır? Hə, hasar da ki, bax, hər tərəfi hasardır. Orada da bax, qoyun saxlayırlar. Alabay da ki, oranı mühafizə edir. Təbii ki, aşağı yeri olacaqdır. Təmiz torpaqdır, yəni baxımlıdır da, baxın. Yəni qumu, ziri, zibili heç nəyi yoxdur. Səliqəli, baxımlı. Kim alsa Allah xeyir versin. Qiymətdə mütləq aşağı yeri olacaq. Qaya üstü deyilən yer, hörmətli izləyicilər. Qaya üstü. Yəni soruşsan gəlib soruşmayın mənə ki, neçənci dalandır. Hə, çək bir dənə alabayı. Alabay qorxur ki səndən. Gəl bu tərəfə tutar. Hə? 25 dənədir. Hə, hündürlüyü 25 metrdir. Nəyin 25 metr? Uzunu. Uzunu 25 metrdir. Tövlələr 1, 2, 3, 4 dənə, 4-5 dənə tövləsi var. Yəni bu qoyunlar satılmır ha, bu qoyunlar gedəcək. Amına bax yaxınlaşdı. Hə, al burada yaşa, saxla da özün üçün. Çək, çək. Bunun adı nədir? Hə? Adı nədir? Hə, yemək olsaydı atardıq. Getdik. Çox hirsləndirməyək. Bir də gördün, qopdu. Hə. Bax, bu günlər belə bir çəkiliş elədim, torpaq çəkdim, göstərdim ki, maraqlı gəlsə, gəlin, baxın, tam ətraflı çəkdik. Nəsə bir gizli məsələ qaldı, nəyisə demədik. Qaldı elə bir şey. Qalmadı elə bir şey. Bu balacaları da çək. Buna bax. Bu kim parçalayıb burada? Sonlandıran. Hə, getdi. Sağ olun, minnətdaram.